Deməli 17 noyabrda Milli Azadlıq Hərəkatının 30 illiyi münasibəti ilə AXCP və Milli Şuru olaraq Şəhidlər Xiyabanı ziyarətə getmişdik. Yəni ictimai fəallarla, jurnalistlərlə bir yerdə. Həmin ziyarətə polis müdaxiləsi oldu. Orada döyüldük də, həbs olunduq da və aparıldıq Səbail rayon polis idarəsinə. Gün ərzində orada saxlanıldıq və axşam bizi aksiyaçı kimi həbs elədilər 11 nəfəri. 2 gün Qaradağ müvəqqəti saxlama məntəqəsində qaldım. Daha sonra məhkəmə qarşısına çıxarıldım və 500 manat cərimə olundum. Halbuki mən Şəhidlər Xiyabanı ziyarət edirdim. Məni aksiyaçı adı ilə cərimələdilər. Mən aksiya edən olsa qorxmuram da. Yəni bu mənim hüququmdur. Deyərəm aksiya eləmişəm. Amma aksiya eləməmişdi axı orada biz həmin günü. Bunu sonra apellyasiya məhkəməsinə verdim. Təbii ki, qəbul eləmədilər. Sonra bu yaxınlarda Binəqədi rayon icra və probasiya şöbəsindən evimizə zəng olunub. Daha dəqiq mənim anama və qeydiyyatda olduğum ünvanda yaşayan ailə üzvlərimə. Baxmayaraq ki, mənim nömrəmi bilirdilər bu adamlar. Sırf ailəmlə mənə təzyiq eləmək üçün ailəmi narahat ediblər. Təxminən məzmun belə olub ki, bizə aidiyyatı yoxdur, Fatimə gəlsin borcunu ödəsin, heç getməz də aksiyaya. Yəni bunların hüququ yoxdur vətəndaşa belə danışmaq. Ödəmək də istəmirəm açıq, amma ödəyə bilməyəcəm də, fakt odur ki. Daha sonra dedilər, sizin əmlakınızı müsadirə edəcəyik falan. Dedim, mənim adım heç bir əmlak yoxdur da, orada ancaq valideynlərimin adınadır. Dedi, yox, bizim hüququmuz var, gələcəyik, əmlakıya həbs qoyacaq, nə bilim, satacaq, belə şeylər. Yəni, belə çox tonla danışdılar da, nə bilim, səni tutduracaq, belə şeylər. Mən də izahat yazmalıyam da, nəyə görə ödəmirəm bunu. Mənə diktə edirdilər ki, orada əvvəl mən də razılaşmışım ki, yəni hiss etsə ödüyüm, heç olmasa. Çünki yəni cərməyə görə həbs olmaq istəmirəm. Amma onların o tonla danışmağına görə mən də izahatımın sonunda yazdım ki, mən Səbail rayon məhkəməsinin qərarını qanunsuz hesab elədiyimə görə cərməni ödəməkdən imtina edirəm. Və mən bu cərməni ödəməyəcəm. Özlərinə dedim, əlinizdən gələni arxanıza qoymayın. Yəni, görək də nə olar olar. Sizdən başqa cərimə ödəməklə təzyiq altında olan başqa siyasi fəal, yaxud jurnalist tanıyırsınız? Valla həmin gün 11 nəfər cərimələndi, başda AXCP sədri Əli Kərimli olmaqla. İçində jurnalistlər də var idi, siyasi fəallar da var idi, partiya üzvləri də var idi. Belə bilirəm hamısına demək olar ki, yəni əksəriyyətinə bu zənglər olunub. Amma bu səviyyədə təzyiq olduğunu hələ ki eşitməmişəm. Bir dənə Əli bəy bilirəm ki, Əli bəyə də belə bir bildiriş gəlib, əmlakı müsadirəsi ilə bağlı başqa hələ ki heç nə eşitməmişəm.